2024-cü ilin birinci rübündə dövlət büdcəsində 821,7 milyon manat artıqlıq yaranıb. Bu barədə Maliyyə Nazirliyinin açıqladığı məlumatda bildirilib. Bəs 2023-cü ildə 9%-ə yaxın inflyasiyanın qeydə alındığını nəzərə alaraq, bu vəsaitin minimum pensiya məbləğinin və əmək haqlarının artırılmasına yönəldilməsi mümkündürmü? Əlavə vəsaitlər həm investisiya, həm ölkənin müdafiə qabiliyyəti möhkəmləndirməsi, həm sosial xəstələr üzrə məvacib və pensiyaların artımı üzrə xəstələnə bilər. Düşünürəm ki, daha aktual sözsüz ki, hazırda ölkəmizin qarşısında duran bir nömrəli məsələ Qarabağın işğaldan azad edilmiş bölgələrində tikinti bərpa işlərinin həyata keçirilməsidir, sürətləndirilməsidir və fikrimcə bu xəstələr daha çox həmin istiqamətdə ifadə edilə biləcəkdir. İqtisadçı Xalid Kərimli isə belə hesab etmir. Onun sözlərinə görə bu vəsaitin xərclərin ertələnməsi səbəbindən yaranması mümkündür. Ola bilsin ki, büdcə birinci rübdə xərcləmədiyi vəsait növbəti aylarda daha çox xərcləməyə yönələcək. Çünki adətən həm sənədləşmələrin vaxt alması, həm hökumətin özünün biraz ehtiyatlı davranması ilin əvvəlinə olan yatırımları, xərcləmələri ilin növbəti rüblərində həyata keçirilir. Yəni, bu baxımdan həm smetaların, sənədləşmələrin həyata keçirilməsi, həm də eyni zamanda qeyd elədiyim kimi dövlətin o gəlirlərin idrası ilə bağlı əminliyinin formalaşmasından sonra qeyri-zəruri hesab olunan büdcə xərclərinin də maliyyələşdirilməsi həyata keçirilir. Yəni, əgər bu fakt onunla əlaqədardırsa, məhz xərcin təxirə salınması ilə əlaqədardırsa, təbii ki, biz büdcə artıqlığından hələlik söhbət edə bilmərik, çünki bu vəsaitlər növbəti periodda xərclənəcək. İqtisadçı əlavə edib ki, sözügedən vəsaitin məbləği böyük olmadığından əmək haqlarının artırılması üçün kifayət deyil. Qeyd edək ki, 2024-cü ilin birinci rübündə dövlət büdcəsinin gəlirləri proqnozla müqayisədə 8,1%, xərcləri isə 33,8% artıb.